Bənoxa Qırmızı Xaç Komitəsi tərəfindən Ağdam əskərən Xankəndi və Laçın Xankəndi yolu ilə ərzaq, dərman preparatları və uşaq qidasından ibarət yüklərin aparılmasına, təşkilatın Bakı və Cenevrə ofislərindən Xankəndində olan alt ofisinə əlavə heyətin əzəm olunmasına şərait yaradılar. Bu barədə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədilə yaradılan işçi qrupu tərəfindən 2023-cü ilin sentyabrın 20-sindən etibarən görülən tədbirlər də qeyd olunub. Həmçinin bildirilib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin müraciəti əsasında tibbi yardıma ehtiyacı olan şəxslərin Ermənistana təxliyəsi üçün zəruri imkanlar yaradılır.